Ölkəmizdə keçirilən sərgilərdə öz nailiyyətlərlə seçilən və Lerik dağlarında əldə olunan təbii bal istəyirsinizsə, Arıcı Vidadinin ekrandakı nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çatdırılma pulsuzdur. Ucarda bıçaqlama hadisəsi baş verib. APA xəbər verir ki, hadisə bugün saat 16 radələrində qeydə alınıb. Videoya keçməzdən əvvəl kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Rayon sakini Valide Məzahir qızı Kərimova və Qarabür kənd sakini 1988-ci il təvəllüdlü Qasım Fazil oğlu Məmmədov ağır bıçaq xəsarətləri ilə Ucar Mərkəzi rayon xəstəxanasına gətiriliblər. Həkimlərin səyinə baxmayaraq Kərimova xəstəxanada ölüb. Hadisənin hansı şəraitdə baş verməsi dəqiq məlum deyil. Sumqayıt şəhərində bir nəfər intihara cəhd edib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, dərhal hadisə yerinə cəlb olunan FHŞ-nin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin müvafiq xilas etmə qüvvələri tərəfindən vətəndaş sudan çıxarılıb və aidiyyəti üzrə təhvil verilib. Azərbaycanda koronavirus infeksiyasına 2293 yeni yoluxma faktı qeydə alınıb, 2071 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Oxu24.com-a verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 31 nəfər vəfat edib. Prezident İlham Əliyev Cəmşid Naxçıvanski adına hərbi liseyin 50 illik yubileyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb. Oxu24.com xəbər verir ki, sərəncamda deyilir. 2021-ci ildə Cəmşid Naxçıvanski adına hərbi liseyin fəaliyyətə başlamasının 50 illiyi tamam olur. Azərbaycan Respublikası Konstitusiyasının 32-ci bəndini rəhbər tutaraq və Cəmşid Naxçıvanski adına hərbi liseyin ölkədə ordu quruculuğu işində təqdirə layiq fəaliyyətini nəzərə alaraq qərar alıraq. Bir Azərbaycan Respublikasının Müdafiə Nazirliyi Cəmşid Naxçıvanski adına hərbi liseyin 50 illiyi ilə bağlı tədbirlər planı hazırlayıb həyata keçirsin. İki Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Son günlərdə 90 mindən çox insanın pensiyasının kəsilməsindən sonra xalq arasında etirazlar başladı, onun insanların pensiyasını kəsmək ixtiyarı yoxdur. Bu sözləri Pravda Azı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin saxta əliliklə bağlı 90 mindən artıq insanın pensiyasının kəsilməsi haqqında danışarkən Cümşüd Nuriyev deyib. O, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tənqid edərək bildirib ki, nazirlikdə işləyənlər təcrübəsiz və qeyri-peşəkarlardır. Belə ki, saxta əliliklə bağlı pensiyası kəsilən şəxslərdən biri də Ağsu rayonunda yaşayan qadın anadan gəlmə əliliyi olan Eldarova Məlikə Ağamirzə qızı. 37 ildir, yəni anadan olduğu ildən bəri əliliyə görə pensiya alırdı. Ancaq buna baxmayaraq indi nazirlik işçiləri onun sağlam olduğunu bildirib. 37 ildə aldığı pensiyanı kəsiblər. Cümşüd Quliyev nazirlikdə olan qüsurlardan söz açıb. Əksər ölkələrdə belə bir nazirlik mövcud deyil. Pensiyalar Dövlət Sosial Müdafiə Fondunda cəmlənməlidir. Digər məsələləri isə Səhiyyə Nazirliyi məşğul olmalıdır. Yaradılan dost proqramda insanların haqlarını tapdalayır, 15 ildir dövlət qurumlarına çalışmışam. Ancaq 263 manat təqaüd alıram. Bu biabırçılıq mənimlə birgə seçilən deputata isə tamamilə fərqli münasibət var deyə Nuriyev qeyd edib. 90 min insanın taleyini oynayırlar. Neft diyarımız var. Həkimlərin verdiyi sənədləri qeyri-qanuni hesab edirsiniz. Nazirlikdəki özbaşınalığına son qoyulmalıdır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.